Salam dostlar, kanalımıza hoş geldiniz. Kişilerin 20-25 yaş küçük kızlarla münasibəti anormallıqdır. Müğənni Nura Suri sosial şəbəkədə müzakirələrə səbəb olacaq status paylaşıb. Xəbər verir ki, sənətçi bu dəfə postunda bəy və xanımların arasındakı olan yaş fərqlərinə toxunub. Kişilerin özlərindən 20-25 yaş küçük övladları yaşda qızlarla münasibətinə anormallıq kimi baxıram. O cümlədən də qadınların. Qadınlar da kişilər də əgər özlərindən 20-25 yaş kiçik insanlara maraq göstərirlərsə, o adamlardan uzaqlaşmaq lazımdır. Bu psixoloji anormallıqdır, deyə Nura Suri bildirib.